nümayişi Azercell təqdim edir. Türkiye'nin İzmir şəhərində təşkil olunmuş beynəlxalq turnirin qrup mərhələsində 17 yaşındakı futbolçulardan ibarət Azərbaycan yığması 2 oyun keçirib. Turnirdeki ilk oyunda futbolçularımızın rəqibi İrlandiya yığması olub. Qarşılaşma bir-bir hesabı ilə başa çatıb. Yığmamızın heyətində Orxan Əliyev fərqlənib. Orxan Əliyev qalasını! Turnirin ikinci oyununda futbolçularımız Türkiye'nin təmsil edən Qərb region yığması ile karşılaşıb. Bu dəfə də oyun bir-bir hesabı ile yekunlaşıb. Yığmamızın qolunu David Qarayev vurub. Ruslan Nəsirli isə penaltı zərbəsindən yararlana bilməyib.